Salyan rayonunun Xurşud kəndində doğuldun bir elə sən nur saçaraq. Evin tək oğluydun, tək ümid yeri. Gəldin bu dünyaya qucaq açaraq. Ali baş komandan əmir verəndə mən getməliyəm söylədi Famil. Vətəni mən heç vaxt darda qoymaram. Vətən kasıbındır, bunu bil ana. Vətən də anamdır, sənin tək anam. Vətəndir ant yerim, müqəddəs yerim. Qoy mən də canımdan, qanımdan keçim. Döyüşün vətənə borcumu verim. Döyüş başlayanda elə ilk gündən ürəyi doluydu, sinəsi dolu. Gəlirəm vətənim, gəlirəm dedi. Füzulidən oldu ilk döyüş yolu. Alxanlı Qaraxanbəyli postunun azadlığı üçün döyüşdü nərtək. Hamıya güc verdi, hamıya inam. Ondakı cəsurluq, ondakı ürək. Həyata göz yumdu vətən deyərək, oktyabrın üçündə o şəhid oldu. Əbədi yaşayan qəhrəman kimi adı tarixlərdə ürəkdə qaldı. Adı tarixlərdə ürəkdə qaldı.